ya. Yine ne demek istiyorsun? Dağlar nereden? Sen bir mesele olsaydın seni. Gidə şəhərə gəl. Nə? Sağ ol. Nə deyir bu? Kimdir görəsən? Dəqiqə. Nömrəsi də düşmədi axı. Bir dəqiqə. Yenə eyni nömrə. Hə, buyurun. Hələ də bir şansım var. Görürsən, bu doğru deyil. Bəlkə mən 12-də gedim onun dediyinə. Sınamaqdan bir zərər gəldi. Sən məni tanımırsan, ancaq mən səni tanıyıram. Sənə bir sir açmaq istəyirəm. Sənin kiçik qardaşın var. Yaxşı, çox sağ ol. Çox sağ ol, Murat. Biz də gedək, gəl. Gözlə.
Taksiye binerim. Ben de sonuçlarımı eleyip geleceğim. He, yaxşı. Oldu. Sağ ol.